Paytaxtın müxtəlif nöqtələrində dayanma, durma, parklanma qaydalarını pozan, eləcə də ikinci cərgədə nəqliyyat vasitələrini saxlayan sürücülərin maarifləndirilməsi üçün reydlər keçirilib. Reydlərdə avtobus dayanacaqlarının bir neçəsinin digər nəqliyyat vasitələri tərəfindən zəbt edildiyi aşkarlanıb. Polis əməkdaşları tərəfindən həmin sürücülər, həmçinin dayanma, durma qaydalarını kobud şəkildə pozan digər nəqliyyat vasitələrinin sahibləri barəsində inzibati protokollar tərtib olunub və dayanacaqların boşaldılması təmin edilib. Qeyd edək ki, dayanma, durma qaydalarını pozan sürücülər küçə və prospektlərdə ictimai nəqliyyat üçün ayrılmış zolaqları, həmçinin avtobus dayanacaqlarını zəbt etməklə həmin ərazidə yaşayan mənzil başına vaxtında çata bilməyən digər hərəkət iştirakçılarının narahatlığına və haqlı narazılıqlarına səbəb olur. Bir daha sürücülərdən yol hərəkəti haqqında qanunun tələbləri çərçivəsində yollarda hərəkətdə olan digər şəxslərin hüquqlarının pozulmaması, özlərinin isə inzibati məsuliyyətə cəlb olunmaması üçün dayanma-durma qaydalarına düzgün əməl etmələri tələb olunur.